Beynəlxalq Muğam Mərkəzində qan donorları ilə irsi qan xəstəliyindən əziyyət çəkən insanların və inklüzivliyi olan şəxslərin görüşünü özündə ehtiva edən qan donorlarına həsr olunan Mənim Qəhrəmanım adlı konsert proqramı təşkil olundu. Tədbirin məqsədi ümumi qan xəstəliyindən əziyyət çəkən uşaqların, autizm və Down sindromlu yeniyetmə və gənclərin, o cümlədən fiziki məhdudiyyətli şəxslərin asudə vaxtlarının səmərəli keçirilməsi, sosial fəaliyyətlərdə irəli çəkilməsi və cəmiyyətə inteqrasiya olunması. Bunu xüsusi vurgulamaq istərdim ki, məhz qəhrəman donorlarımızın sayəsində bizim irsi qan xəstəliyindən əziyyət çəkən uşaqlarımız və insanlarımız həyatda qalmaları üçün onların böyük köməyi və dəstəyi var. Bu tədbirlərimizin regionlarda da keçirilməsi nəzərdə tutulubdur. Bilirsiniz ki, qan donorluğu ümumiyyətlə irsi qan xəstəliyi ilə bağlı xüsusən də gənclərimiz arasında biz təbliğata aparılmasına çox önəm veririk. Çünki təbliğat nə qədər güclü olarsa, ümumilikdə irsi qan xəstəliyindən əziyyət çəkən evlatlarımız, uşaqlarımız da o cür və valideynlərimiz də o cür əziyyət çəkməzlər. Düşünürəm ki, hər birimizə, ümumiyyətlə cəmiyyətə belə deyək, bir nümunə olmalıdır bu işlər. Yəni müasir dünyamızda o qədər hər şey gərgindir ki, bəzən biz hansısa mənəvi dəyərləri, mənəvi tərəflərini, hansısa işlərin unuduruq. Və düşünürəm ki, bax bu cür həm sağlamlığa dəstək, həm də onların mənəvi, psixoloji vəziyyətlərinə dəstək olan bax belə konsert proqramları mütləq şəkildə olmalıdır və bu bir ən böyük təbliğatdır təbii ki. Yəni bu vasitə ilə biz insanlarımıza səsimizi çatdırmaq istəyirik. Qeyd edək ki, konsert Azərbaycan Qan Donorluğunun İnkişafı Mərkəzinin təşkilatçılığı, Azərbaycan Milli Olimpiya Komitəsinin, Milli Olimpiya Komitəsinin Ədalətli Oyunlar Komissiyasının, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin, Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin Qan Bankının və Talasemiya Mərkəzinin rəsmi tərəfdaşlığı, həmçinin Beynəlxalq Muğam Mərkəzinin dəstəyi ilə baş tutdu.